Ürüməlli insan hüquqları üzr mütəxəssisi Səbilə xanım. Dəfələrlə etdiyim müraciətdə dövlət məmurlarının mənə qarşı etdiyi haqsızlığı sübut edən sənədləri hüquq mühafizə orqanlarına təqdim etsəm də nəticəsi olmamışdır. Mənə bildirmişdilər ki, işdə dövlət məmurlarının adı hallandığına görə prezidentin icazəsi lazımdır. Sənə saxtalaşdırmaq Dövlət arxivinə saxta sənəd qoymaq, saxta möhürlərdən istifadə etməyin araşdırılmasına mən anlamıram ki, nə vaxtdan prezidentin icazəsi lazımdır. Yerlərdə onu bildirmək istəyirəm ki, istər hüquq mühafizə orqanları, istər sadə məhkəmə cinayətin açılmasından maraqlı deyillər. Bunu sübut edən əlimdə sənədlər vardır. Əlavə onu bildirmək istəyirəm ki, 3 avqust 2021-ci ildə prezidentə, sizə və digər ali dövlət qurumlarının rəhbərlərinə etdiyim müraciətdə göstərdiyim kimi 20 yanvar 2021-ci ildən Sumqayıt polisi fəaliyyətimi zəbt etmişdir. Etdiyim şikayətlərin nəticəsi yoxdur. Vətəndaş sahibcar, müharibə veteranı kimi müraciət və xahiş edirəm. Əgər dövlətimizdə yaşamaq, işləmək hüququmuz yoxdursa, vətəndaşlıqdan çıxarasınız. Aç sahəldə atacağım addımın məsuliyyətini hüquq mühafizə orqanları və məhkəmə daşıyacaq.